Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Rusiya Baş Prokurorluğu Rosqvardiyanın 4 generalı və 3 polkovnikini Daxili İşlər Nazirliyinin və Milli Qvardiyanın Daxili Qoşunlarının strukturunda daşınmaz əmlak informasiya sisteminin tətbiqi ilə bağlı fırıldaqlarda şübhəli bilib. Kaim Az Rus mediasına istinadən xəbər verir ki, bunun üçün 192 milyon rubl xərclənməsinə baxmayaraq sistem işləməyib. Kommersant təhlükəsizliyi güclərindəki mənbələrə istinadən yazıb ki, hərbi prokurorların geniş miqyaslı yoxlamasına səbəb Rusiya Qvardiyasının özünün təhlükəsizlik xidmətinin əməkdaşları tərəfindən toplanmış materiallar olub. Saxlanılanlar arasında Rusiya Qvardiyasının Rabitə Baş İdarəsinin rəis müavini Andrey Kyosov, həmçinin polkovnik rütbəli 3 zabit də var.